Salamlar, vaxtınız xeyirli olsun. Hazırda 6 qarajlı, bax belə qarajla birlikdə 3 mərtəbə həyət evi satışdadır. 4 otaqdan ibarətdir. Sənədlər tam qaydasındadır. Bax belə həyətinə girdikdə belə bir qarajı, geniş bir qarajı var. Onu da qeyd edim ki, evin mərtəbələr arası hər biri monolit betonludur. Gördüyünüz kimi bax beton kəmərlər də gedir və burada hissələr də monolit betondur. Ta ki evin dam örtüyünə qədər monolit betondur. Yəni 1 ilə 2 arasına bu ara məsafələr də hər biri monolit betonludur. Sənədlər tam qaydasındadır, çıxarış mülkiyyətdir. İpoteka ilə də bu evi asanlıqla əldə etmək olar. Evin yan tərəfində göründüyü kimi bir boşluq saxlanılır, buradan da istifadə etmək olar. Evin qiyməti də çox münasibdir. 115 min manat deyilir. 4 otaqdan ibarətdir. Qeyd etdiyim kimi hər mərtəbəsi monolit betonludur. Evə daxil olduqda dəhlizi, ikinci mərtəbə qalxmaq üçün pilləkəni bax burada. Hamam otağı yerləşir, metlaq qafelli. Bura mətbəxidir. Geniş bir mətbəxdir. Kifayət qədər geniş. Mətbəx 16 kvadrat, 17 kvadrat olar mətbəx. Bura isə zal otağı. Geniş bir zal otağı. Onu da qeyd edim ki, hər bir otaqda TV üçün və kondisioner üçün də işıq xətti çəkilibdir. Genişdir, zal otağı da genişdir. Otaqların hər birinə gün işığı düşür. Pilləkən altında da belə bir qardirob saxlanılıb və ikinci mərtəbəyə qalxdıqda ikinci mərtəbədə yəni otaqlar 3 otaq yataq otağıdır və otaqların hər bir qapısı dəhliz açılır. Bura bir yataq otağı, bura ikinci bir yataq otağı. Otaqlar genişdir hər biri. Yəni alıcı istədiyi kimi çox rahatlıqla otaqlardan istifadə edə bilər. Otaqlar çox genişdir. Və ikinci mərtəbədə yerləşən hamam otağı, metlaq qafelli. Qeyd etdiyim kimi evin başlanğıc qiyməti 115 min manat deyilir. Sənədlər də tam qaydasındadır. İpoteka ilə də bu evi əldə etmək olar.